Amma riyazi bir qanunla uyğunluq var. Mənfini mənfiyə vuranda müsbət eləyir. Gəlin nəs rəqəmi nəs dövrə vuraq və pozitiv bir nəticə alaq. Müsbət bir nəticə alaq. Kanal 13 internet televiziyasının YouTube platforması üzərindən 1 milyon abunə sayına çatması münasibəti ilə Kanal 13-ün rəhbəri Anar Orucov açıq söz proqramında qonaq olub. Kanal rəhbəri ilk dəfə izləyicilər üçün niyə kanalın adını məhz 13 adlandırması ilə bağlı ekskluziv açıqlama verib. Bu xəyal qırıqlığı, hələ onda da mən çox gənc idim, 21 yaşım var idi, universiteti bitirmişdim. Əslində bu dövrdə fikirləşirdim ki, mütləq bir televiziya yaratmaq lazımdır ki, orada problemlər öz əksində. Orada, çünki jurnalistikanın ən yaxşı nümunələri öz dövrünün güzgüsü olan nümunələrdirlər. Və biz dövrünün güzgüsünü yaratmalıyıq. O baxımdan da Əziz bəylə bir yerdə bu qərara gəldik. Hətta mən düşündüm, dedim, kanal 13-ün adını biz, bunun adını dedim 13 qoyacaq bu kanalı. Müxtəlif adlar var idi, alternativ mi qoyaq, demokrat TV mi qoyaq. Xalqın səsi qoyaq və s. Nəsələn, Kanal 13 adının üstündə mən dayandım. Və niyə 13 dedim ki, bizim də yadıma gəlir, müzakirələr aparanda bir nəfər dostumuz var idi o vaxt yanımızda. Sonra o bizdən müəyyən təhlükələr falan olacağına görə uzaqlaşmışdı. Mən dedim ki, əslində 13 ona görə təklif edirəm qoyaq ki, çox nəsl dönəmdir. Həmişə bizi həbs eləyə bilərlər. Amma riyazi bir qanunla uyğunluq var. Mənfini mənfiyə vuranda müsbət eləyir. Gəlin nəsl rəqəmi nəs dövrə vuraq və pozitiv bir nəticə alaq, müsbət bir nəticə alaq. Bu baxımdan kanal 13 qoyduq, davam elədik, Allaha şükür olsun. İndi mənə, bəzən özüm özümə də bunu deyirəm, sual verilsə ki, bax bu 13 illik yolu ki, mən ölkəmdən çıxmalı oldu, o qədər məşəqqətlər çəkdik, o qədər çətinliklərimiz oldu, Əziz bəy həbsə girdi. Hətta bəzi məsələlər var ki, onları demək istəmirəm, amma əslində olubdur. Bizim anamızı aparmışdılar prokurorluğa, mənəvi işgəncə vermişdilər. Təsəvvür edirsinizmi? Bax, bu hökumətin prokurorları, müstəntiqləri. Ölkədə mən yoxam, Əziz bəy həbsləri, biz də iki qardaşıq və bir anamız. Allah bütün izləyicilərimizin, sizdir, bizdə hamımızın böyüklərini qorusun, dünyasını dəyişənlərə rəhmət eləsin. Bax, bizim o tək anamızı aparmışlar, ona mənəvi işgəncə vermişdilər orada. Yəni, mənəvi psixoloji baskı göstərmişdilər. Bu dönəmlərdən keçmişik. Amma burada görəm izləyicilərimiz yazırlar ki, nə iş görmüşsünüz? Yaxşı danışırsınız, bəzi izləyicilərimiz yazır. Tək bir şey demək istəyirəm, kanal 13 bu yaxınlarda 20 mininci videosunu yüklədi öz YouTube hesabına. Kanal 13 hesabından, çünki bizim təxminən bir neçə min videomuzda Baku FM hesabında var, o əvvəllər birinci Kanal 13 hesabı olubdur. 20 min videonun təxminən, Rüfət bəy, 10 mini vətəndaş şikayətlərinə aiddir. 10 min video. Biz Azərbaycanda təxminən minlərlə, 10 minə yaxın insanın problemini işıqlandırmışıq. Mən demirəm, həll etmişik. Bu çox böyük iddia olardı. Heç Azərbaycanda dövlət qurumları bəlkə 10 min insanın problemini həll etmirlər və yaxud etmək istəmirlər. Amma bu problemləri işıqlandırmaqla bir ictimai məzəmmət yaratmışıq o məmurlara qarşı, o harın məmurlara qarşı. Bir baskı yaratmışıq cəmiyyətdə.